bir neçə uğursuz sünüm mayalanma cəhdi olan xəstələrə növbəti ekstrakorporal mayalanma proseduruna hazırlamazdan öncə metodlardan biri histeroskopiya metodudur. Deməli, histeroskopiya uşaqlığın içinə, bax gördüyünüz bu kamerayla və monitorda da göstərəcəyimiz uşaqlığın içini ümumi baxışı keçirilir və uşaqlığın içində problemlərin olub-olmadığını, yəni boşluqdakı problemlərin olub-olmadığı, polip və ya hansısa bir çəpər, uşaqlıq defektlərinin olub-olmadığı aşkarlanır. Normal uşaqlıqlarda isə uşaqlığın içinə çox kiçik bir alət vasitəsilə xəstələrin dediyi kimi oyuqlar açılır. Bu endometriumun regenerasiya qabiliyyətini artırır və uşaqlığa növbəti embrionun köçürülmə zamanı embrionun tutma ehtimalını 3-5% daha da artırır.